Ne diyebilir? Ailesi için çok büyük faciaydı. Çok istedadlı kızıydı. Hayatını itirdi. En şirin vaktinde, ömrünün en güzel vaktinde hayatını itirdi. Ne demek olar ki? Ben onu programıma davet etmiştim. Çok mehriban kızıydı Aygün. Brilliant Hanım, sonuncu defa ne vaxt danışmışsınız Aygün Hanım? Yok, danışmamışım. Ben onu programıma davet edildiğinden sonra ümumiyyətcə görmemişim onu. Aygün Hanım, sizin hatırlarınızı necə kalacak? Aygün Səmərzadənin konsertinde biz olduq bir yerde, ama ben onu görmedim. Sonra televizyonda gördüm ki, o da orada olub. Əşkar olsun ki, konsertte görə bilmədim onu. Yani polisde görə bilmədim. Sizin ama belə mən onu dəvət eləmişdim öz programıma və xatirəmdə çox gözəldir. Əlbəttə ki, istedadına inandığım üçün, istedadını bəyəndiyim üçün, oxumağını bəyəndiyim üçün dəvət eləmişdim. Bizim kəsişmə nöqtəmiz belə olmuş. Həyatını itirib də insan, həyatdan şirin nə var ki? Ən şirin olan həyatını itirib. İstedadı öz yerində təbii ki, ailəsinə səbir diləyirəm.